Elektronlar atomun nüvəsinin ətrafında fırlanan zərrəciklərdir. Bu fırlanma orbit adlanan yollarda çox dəqiq nizamla və fasiləsiz baş verir. Əgər elektronların ölçüsü ilə yerin ölçüsü arasında müqayisə aparmalı olsaq, bir atomun nüvəsini yer qədər böyütməliyik. Bu zaman elektron sadəcə bir alma boyda olacaq. Ən güclü mikroskopların belə görə bilmədiyi qədər kiçik sahədə fırlanan elektronlar nüvənin ətrafında müxtəlif orbitlərdə fırlanır və saniyədə 1000 km sürətə malikdirlər. Bu sürət bir saniyədə İstanbuldan Antalya'ya getmək deməkdir. Atomun bura qədər açıqladığımız maraqlı quruluşunu təmin edən bəzi qüvvələr var. Bunu anlamaq üçün əvvəlcə atomun mərkəzinə, yəni nüvəsinə baxaq. Məsələn, karbon atomunun nüvəsinə. Karbon atomunun atomar çəkisi 6-dır. Bu deməkdir ki, nüvəsində 6 ədəd proton var. Ancaq maraqlı məqam var. Protonların hamısı müsbət elektrik yükünə malikdir və eyni yükə malik zərrəciklər bir-birini itəliyirlər. Bəs bir-birini itəliyən protonlar necə olur ki, birlikdə dayanırlar? Elm adamları protonları birlikdə saxlayan bir qüvvənin olduğunu fərz etmiş və buna güclü nüvə qüvvəsi adını vermişlər. Bu güclü nüvə qüvvəsi atomun içindəki 3 əsas qüvvədən biridir. İkinci qüvvə protonların yanındakı neytronlara təsir edən zəif nüvə qüvvəsidir. Üçüncü qüvvə isə atomun nüvəsinin ətrafında fırlanan elektronları orbitdə saxlayan elektromaqnit qüvvəsidir. Elektronlar mənfi yüklüdürlər və müsbət yüklü nüvəyə doğru elektromaqnit qüvvəsi ilə cəzb olunurlar. Fırlanarkən meydana gələn mərkəzdən qaçma qüvvəsi elektromaqnit qüvvəsini tarazlayır və beləliklə elektronlar daima orbitlərində qalırlar. Sadəcə atoma təsir edən bu üç əsas qüvvədən əlavə, bir də bütün kainata təsir edən dördüncü qüvvə də var. Bu qüvvə yerin cazibə qüvvəsidir. Bura qədər danışdıqlarımız bütün fizika kitablarında var. Ancaq çox vaxt bir həqiqətdən bəhs edilmir. Kainatdakı bu dörd əsas qüvvənin gücü bir-birindən çox fərqlidir və bu fərq çox incə müvazinətə əsaslanır. Məsələn, güclü nüvə qüvvəsi yerin cazibə qüvvəsindən təqribən milyard dəfə milyard qədər böyükdür. Güclü nüvə qüvvəsi ilə elektromaqnit qüvvəsi arasında isə milyon dəfə milyondan daha böyük fərq var. Əgər bu dəyərlər biraz fərqli olsaydı, nə baş verərdi? Məsələn, hal-hazırda əgər bədəninizi təşkil edən atomların güclü nüvə qüvvəsi biraz zəifləsə, bədəniniz bir anda parçalanır. Bunun üçün sadəcə, mində bir ölçüdə fərq belə kifayət edər. Ancaq bədəninizi və digər maddələri təşkil edən atomlar, dörd əsas qüvvənin həssas müvazinəti sayəsində daima sabit saxlanırlar. Dörd əsas qüvvənin ölçülərindəki bu dəqiqlik elm adamlarını çox təəccübləndirmişdir. Məşhur astrofizik Paul Davis belə deyir. Əgər biraz fərqli ölçülər seçilsəydi, kainat daha fərqli yer olacaqdı və böyük ehtimalla onu görmək üçün biz burada olmayacaqdıq. İnsan kosmologiyanı tədqiq etdikcə, bu ağlasığmazlıq getdikcə daha da artır. Kainatın başlanğıcı haqqındakı bu kəşflər kainatın heyran edici həssaslıqla nizamlandığını göstərir. Kainatın heyran edici həssaslıqla nizamlanması, yaradılması deməkdir. Bu həqiqətin digər diqqət çəkən cəhəti isə onu ifadə etmək üçün istifadə edilən məfhumlar açıqlandıqda üzə çıxır.
Elm adamlarının kainattakı fiziki qüvvələri 4 əsas qüvvə kimi tərif etdiklərini bildirdik. Bu tərif nə üçün bu qüvvələrin mövcud olduğunu və çox müvazinətli olduğunu açıqlaya bilməz. Əgər bu təriflərdən də dərinə getsək, kainatı üstün qüdrət sahibi olan Allahın hər an nizam içində saxladığını görərik. Müasir fizikanın aşkar etdiyi bu həqiqət əslində Quranda 1400 il əvvəl bildirilmiş sirri kəşf etmişdir. Həqiqətən Allah göyləri və yeri zaval tapmasınlar, öz mehvərindən çıxmasınlar deyə tutub saxlayır. Əgər öz mehvərindən çıxsalar, ondan başqa onları heç kəs tutub saxlaya bilməz. Doğrudan da Allah Həlimdir, bağışlayandır. Ətrafımızda gördüyümüz hər şeyin tərkib hissəsinin atom olduğunu demişdik. Həqiqətən də indiyə qədər atomdakı qüsursuz müvazinətlərin çox həssas əyarla qorunduğuna şahid olduq. Bu hissədə isə bir addımda irəliləyəcək və atomların birləşərək möcüzələr zəncirinin digər halqası olan molekulları necə əmələ gətirdiyini təhlil edəcəyik. Molekullar maddənin kimyəvi xüsusiyyətlərini müəyyən edən ən kiçik vahidlərdir. Bu kiçik formalar iki və ya daha çox atomdan, bəziləri isə minlərlə atom qrupundan təşkil olunur. Atomları molekulun içində elektromaqnit qüvvəsinə əsaslanan kimyəvi rabitələr birləşdirir. Molekulların müxtəlif formalarda birləşməsi ilə ətrafımızda gördüyümüz maddə müxtəlifliyi meydana gəlir. Karbon canlılar üçün ən həyati elementdir. Çünki bütün canlı maddələr karbon birləşmələrindən əmələ gəliblər. Hüceyrə qılafından ağac qabığına, göz billurundan yumurta ağına qədər çox fərqli üzvi maddələrin hamısı karbon əsaslı birləşmələrdən təşkil olunur. Karbon atomu hidrogen, oksigen və azot atomları ilə çox fərqli həndəsi forma və ardıcıllıqda 1 milyon 700 minə qədər fərqli şəkildə birləşərək müxtəlif maddələr əmələ gətirir. Karbonun ən əsas xüsusiyyətlərindən biri ardıcıl düzlərək çox asanlıqla zəncir əmələ gətirməsidir. Karbon birləşmələrinin bəziləri sadəcə bir neçə atomdan ibarət olur, bəziləri isə minlərlə, hətta milyonlarla atomdan meydana gəlir. Bütün elementlər arasında təkcə karbon atomları bu qədər uzun və daimi birləşmələr əmələ gətirir. Karbon əmələ gətirdiyi birləşmələrin sayı və müxtəlifliyinə görə digər elementlərdən tamamilə fərqli, özünə məxsus quruluşa malikdir. İndiyə qədər karbonun 500 000-dan çox müxtəlif birləşməsi müəyyən edilmişdir. Ancaq bu belə, karbonun xüsusi dizaynı haqqında çox az məlumat verir, çünki karbon bütün canlı maddələrin əsasını təşkil edir. Karbon atomunun gücünü tam anlamaq üçün bugün elm çarəsizdir. Elm adamları laboratoriyalarda hər gün yeni birləşmələr əmələ gətirirlər. Hal-hazırda təqribən 2 milyon birləşmədən bəhs etmək olar. Dövrümüzdə karbon atomunun 1 milyon 700 min birləşmə əmələ gətirdiyini bilirik. Digər elementlər cəmi 300 min birləşmə əmələ gətirir. Ancaq karbon qeyri-adi şəkildə tək başına düz 1 milyon 700 min birləşmə əmələ gətirir. Elmə məlum olan bütün birləşmələrin 85%-ni karbon atomu təşkil edir. Karbon atomunun əvvəlcə necə meydana gəldiyi isə başqa bir möcüzədir.
karbon atomu nəhəng ulduzların mərkəzindəki bir sıra nüvə reaksiyası nəticəsində əmələ gəlir. Ancaq bu reaksiyalar o qədər həssas fiziki müvazinətə malikdir ki, bunu kəşf edən İngiliz elm adamı Fred Hoyle belə bir materialist olmasına baxmayaraq fövqəl təbii şuur fizikaya müdaxilə etmişdir deməli olmuşdur. Allah kainatı qüsursuz ahənglə yaratmışdır. Hoyle fövqəl təbii şuur tərifi ilə uca Allahın açıq-aşkar varlığını qəbul edir.